Yaman istidi, dəhşətli göydən alın yağır. Nə ağarsın istilərinin. Başqa nəsə istidadınız var? Oy, ciyərim yan istilərim, alın. Maşallah olsun. Dəhşət səni xoşum gəldi. Yaman zarafatsınsan. Fəyə baxırsan, üz başqa, iç başqa. Doğrudan da daxili gözəli başqa şeydir. Bana mən gərək ürək bu gündən inanam. Deyirəm, maşından mədəmi sıyrıldı. Bu gədə yuhanı niyə baxmır bizə? Ay, ay gədə! Sizdə bir matça var. Matça. Bəli, matça. Bəli, matça. O kley kimi olur, o dodaq dodağa yapışır. Bax ondan. Dincələk, dincələk, qutarıb. Valla qutarıb. Ət yoxdur, bax. Ət, nə ağaçsan? Ət qutarıb da. Mən indi görüşə gəlmişəm belə deyək.